İbrahim Reisinin helikopterinin qəzaya uğradığı əraziyə xilas etmə qrupları göndərilib. Təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin yekun buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Azərbaycan hər cür dəstək göstərməyə hazırdır. Prezident İlham Əliyev İbrahim Reisinin helikopterinin qəza inişə etməsi ilə bağlı paylaşım etdi. O uşağı çıxardandan sonra öz ayağının altına torpaq qaçıb, arxası üstə yıxılıb suya. Göyçayda suda batan yeni yetmənin yaxınları hadisənin təfərrüatını danışdı. Bəzi rayonlara leysan yağacaq, dolu düşəcək. Yaxın günlər üçün gözlənilən hava proqnozu açıqlandı. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev İranlı həmkarı İbrahim Reisinin helikopterinin qəzaya uğraması ilə bağlı paylaşım edib. Dövlət başçısı narahatlığını bildirib. İrana dəstək təklif edib. İran İslam Respublikasının prezidenti İbrahim Reisi ilə dostcasına xudahafizləşdikdən sonra Ali Nümayənə heyətini daşıyan helikopterin İranda qəza enişi etməsi barədə xəbər bizi ciddi şəkildə narahat etdi. Bu barədə prezident İlham Əliyev eks sosial şəbəkə hesabında paylaşım edib. Uca Allahdan dualarımız prezident İbrahim Reisi və onu müşayiət edən nümayəndə heyəti iləndir. Qonşu, dost və qardaş ölkə olaraq Azərbaycan hər cür dəstək göstərməyə hazırdır. Deyə paylaşımda qeyd olunub. Helikopter qəzası ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyi də paylaşım edib. Rəsmi Bakı hadisəyə görə narahatlığını bildirib. Həmçinin Azərbaycanın bütün lazımi dəstəyi verməyə hazır olduğu bildirilib. İran Prezidenti İbrahim Reisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər rəsmi şəxsləri daşıyan helikopterin qəzaya uğraması ilə bağlı xəbər bizi dərindən narahat edir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin X-dəki paylaşımında deyilir. Stat, xilas edicilər hadisə yerinə çatmağa çalışarkən onların təhlükəsizliyi və qorunması üçün dua edirik. Azərbaycan dost və qardaş xalq üçün bütün lazımı dəstəyə verməyə hazırdır deyə paylaşımında deyilir. Qeyd edək ki, İran prezidentinin olduğu helikopter qəzaya uğrayıb. Hadisənin Şərqi Azərbaycan əyalətində qeyd alındığı bildirilir. Hadisənin baş verdiyi əraziyə çoxlu xilas etmə qrupları göndərilib. İran prezidenti Seyid İbrahim Reisinin olduğu helikopter qəzaya uğrayıb. Bu barədə məlumatı İran mediası da təsdiqləyib. Bildirilib ki, prezidenti daşıyan helikopter İranın Şərqi Azərbaycan əyalətində yerə sərt eniş edib. Məlumata görə qəzanın baş verdiyi əraziyə 16 xilas etmə qrupu göndərilib. Hazırda xilas edicilər helikopterin düşdüyü yeri axtarır. İran Fövqəladə Hallar Nazirliyindən isə bildirilib ki, bölgədə müşahidə olunan güclü duman və mürəkkəb relyef axtarış işlərini çətinləşdirir. Buna görə də axtarışlar havada deyil, yerdə, piyada qrupları tərəfindən həyata keçirilir. Bununla yanaşı, İranın dini lideri Əli Xamenəyinin kabinetində Təhlükəsizlik Şurasının iclası keçirilib. Ölkədə fövqəladə vəziyyət elan olunub. Son günlər Xarkov istiqamətində gedən döyüşlər vəziyyəti gərginləşdirib. Bugün şəhərin yenidən atəşə tutulması nəticəsində ölənlər və yaralananlar olub. Xarkovla yanaşı, vilayətin digər ərazilərinin də atəşə tutulduğu bildirilir. Son günlər Ukrayna müharibəsində əsas hədəfə çevrilən Xarkov vilayətində vəziyyət gərgin olaraq qalır. Xüsusən son 2 həftədir bu istiqamətdə qarşı tərəfin bir qədər irəliləməsi fonunda Ukrayna ordusunun geriləməsi gərginliyi daha da artırıb. Xarkovla yanaşı vilayətin digər ərazilərinin də dayanmadan atəşə tutulması ciddi fəsadlara yol açıb. Hər gün Xarkov şəhərində daxil olmaqla vilayətdə 35-dən çox yaşayış məntəqəsi atəşə tutulur. Söhbətimizdən yarım saat əvvəl 3 dəfə idarə olunan bombalarla yenə mülki infrastrukturlara, fərdi yaşayış evlərinə zərbələr indirildi. Yenə də çox təəssüf ki, qurbanlar oldu. İkisi uşaq idi. Biz belə şəraitdə yaşayırıq. Biz sələdə mart və aprel aylarında enerji sistemimizə raket hücumlarından sonra dirçəlməyə can atırıq. Bu gecə bu obyektlərdən biri də vuruldu. Ona görə də bizim əsas vəzifəmiz əhalinin elektrik enerjisini bərpa etməkdir. Dağıdılanları bərpa etmək üçün indi istifadə etdiyimiz tədbirlər və növbəti qış mövsümünə hazır olmaq əsas vəzifəmizdir. Hərbi administrasiya rəhbəri eyni zamanda Xarkov vilayətində qeydə alınan itkilərin sayını açıqlayıb. Əsas itkilərin əsasən son bir neçə ayda olduğu məlum olub.
Наразі вживаємо і по відновленню того, що було зруйновано, і запроваджуванню. Düşmən artıq vilayətimizdə 2000-dən çox mülki vətəndaşımızı qətlə yetirib. Onlardan 80-i uşaq, ən kiçiyi isə cəmi 5 aylıq idi. Artıq 6000-dən çox dağıdılmış obyektimiz var. Onların əksəriyyəti yaşayış binaları, hündür mərtəbəli binalar, fərdi yaşayış evləri, o cümlədən enerji sistemi, tibb müəssisələri, təhsil müəssisələri, həmçinin uşaq bağçalarıdır. Bütün bunların çoxu əsasən son bir neçə ayda baş verib. Qeyd edək ki, ötən gündən etibarən Ukrayna Xarkov istiqamətinə qoşun toplayaraq qarşı tərəfin irəliləməsinə əngəl olmağa çalışır. Bakıda güclü yanğın baş verib. Hadisə Xətai rayonundakı sexlərdən birində qeyd alıb. Əraziyə cəlb edilən yanğın söndürənlər alovun genişlənməsinə imkan verməyib. Yanğınla bağlı ərazidən keçən yollarda nəqliyyatın hərəkətinə məhdudiyyət tətbiq olunub. Paytaxtın Xətai rayonu Sergey Senyushkin küçəsində sexlərdən birində yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin çox sayda yanğın söndürən texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğının miqyasının genişlənməsinin və yaxınlıqdakı yaşayış evlərinə keçməsinin qarşısı alınıb. Baş verən yanğın səbəbindən avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Qeyd olunan küçədən Yusif Səfərov və Xocalı prospekti istiqamətində nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət tətbiq olunub. Göyçayda yol qəzası baş verib. Hadisə rayonun Çayarxı kəndi ərazisində qeyd alınıb. Magistral yolda hərəkət edən 35 yaşlı Fərhad İsmayılovun idarə etdiyi motosiklet ilə rayon sakini 38 yaşlı Elvin Mərdonova məxsus Opel toqquşub. Hadisə nəticəsində xəsarət alan var. Faktla bağlı araşdırma aparılır. Göygöldə 14 yaşlı yeniyetmənin çayda batması ilə bağlı xəbər vermişdik. Əməkdaşlarımız faciənin təfərrüatını öyrənmək üçün yeniyetmənin evində olub. Qohumları bədbəxt hadisənin təfərrüatını danışıb. Onların sözlərinə görə 14 yaşlı Murad dostunu çaydan çıxararkən özü suda batıb. Uşaqların birinin nənəsi şeydə olurlar, üç dəfədə. Deyibdir ki, gedək nənəmgilə gələk, uşağın biri deyib. Bunlar üç uşaq gediblər buradan. Gedəndə gediblər, çay keçiblər, güclü gəlirmiş su. Uşağın biri büdürüyüb su, 5-6 metr uşağı aparmışmış o bir. Murad girib onu çıxardıb. O uşağı çıxardandan sonra öz ayağının altına torpaq qaçıb, arxası üstə yıxılıb suya, su da burulanda büküb aparıb. Uşaqlar da qorxusundan gəlib deməyib. Hardasa axşam 8-də zatda məlumatımız oldu. Hadisə baş verib saat 3-də zatda belə. Bir setkadan keçib gediblər. Orada yox, yol zat yoxdur. Yaxın olsun deyə, həm də deyir orada çay genişdir. Dayası kimi. Gecədə səhərə qədər qalmışıq bu aralarda, səhər işıqlananda tapdıq. Atası Kəlbəcərdə işləyir, anası başqa yerə gedib. Gecə Fövqəladə Hallar Nazirliyi, Polis Şöbəsi, Post Patrul Xidmətləri hamısı axtardıq, qohum əqraba, hamımız axtardıq, tapa bilmədik. Səhər qohum əqraba getdi çay yuxarı axtarışa, hamımız gedirdik, gördüm ki, aralda çayın içindədim, iyi tapdım. Yəni özünüz tapmışsınız? Bəli, özünüz tapmışam. Qeyd edək ki, Gəncəçayın Göygöl rayonu ərazisindən keçən hissəsində batan 14 yaşlı Murad Allahverdiyevin meyidi mayın 19-u səhər saat 7 radələrində tapılaraq aidiyyəti üzrə təhvil verilib. Kənddəki evlərinə istirahətə gedən ailə üzvləri faciə ilə üzləşib. Hadisə Tovuzun Əlibəyli kəndində qeyd alınıb. Belə ki, ailənin 3 üzvü dəmqazından zəhərlənib. Onlardan biri dünyasını dəyişib. Tovuzun Əlibəyli kəndində bədbəxt hadisə baş verib. Kənddəki evlərinə istirahətə gedən bir ailənin 3 üzvü, 54 yaşlı Gülşən Əmrahova, oğlu 20 yaşlı Əmrah Əmrahov və gəlini 20 yaşlı Aysun Əhmədova dəm qazından zəhərlənib. Nəticədə Gülşən Əmrahova dünyasını dəyişib. Digər iki nəfər isə zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Onlara ilkin tibbi yardım göstərilib. Vəziyyətləri kafi qiymətləndirilib.
Xeyli vaxt o evdə yaşamırdılar. İndi dünən axşam gəliblər evə. Hava soyuq olduğuna görə qaz peçini yandırıblar. Xəbərləri olmayıb ki, turbada demək quş yuva qurubmuş. Axşamdan da elə peçini yandırıblar. Hələ erkəkən hiss eləyib ki, baş ağrısı ağlarına gəlməyib ki, yəni orada quş yuva qura bilər, dəm qaz ola bilər, bilməyiblər. Axşam da yəni qazda aşağı xodda qoyub yatıblar. Sabah uşaqlar durublar. Xanım ayılmıyıbdı. Ölüm əlamətləri üzə başlamışdı. 3 saat idi bu xəstə üzə ölmüş olduğu müəyyən olundu. Gəlinin vəziyyəti pis idi, onu biz gətirdik. Xəstədə ürək bulanma, baş ərrənmə, qusma, 3-4 dəfə qusma var idi. Mən məcburi onu Tovuz rayon acil şöbəsinə gətirdim. Xəstənin oğlu da vəziyyəti yaxşı olmamışdı, o da xəstəxanaya gəlmişdi. Yardım olundu, vəziyyətləri bu dəqiqə kafidir. Amma qadını qutara bilmədik. Hadisənin dəqiq təfərrüatı Tovuz rayon prokurorluğunda araşdırılır. Son vaxtlar Bakıda, eləcə də Sumqayıtda mənzillərin qiyməti sürətlə bahalaşır. Bu isə bazarda alıcı qıtlığının yaranmasına səbəb olur. Hətta son bir il ərzində qiymətlərin təxminən 10 min manata qədər bahalaşdığı deyilir. Bəs bunun səbəbi nədir? İzləyək. Bakı şəhərindən təxminən 20 kilometr məsafədə yerləşən Sumqayıt şəhərində evlərin qiymətləri əl yandırır. Alıcılar evlərin qiymətlərinin baha olmasından, satıcılar isə alıcı qıtlığından şikayətlənirlər. Hər iki tərəf bildirirlər ki, son bir il ərzində qiymətlər 10 min manata yaxın artıb. Son bir neçə ildə Sumqayıta axının çoxalması evlərin qiymətinə təsir göstərib. Üstəlik, Bakının bir addımlığında olması da bu şəhərə marağı artırıb. Belə ki, buradan sürət qatarı və ya ictimai nəqliyyatla yarım saatdan da tez bir vaxtda Bakıya çatmaq mümkündür. Bu cür məqamlar yaşamaq üçün Sumqayıta üst tutanların sayına təsir eləyib. Nəticədə isə evlərin qiyməti bahalaşıb. Qiymətlər qalxıb, kinet yoxdur da, müştəri yoxdur. Ancaq kvalitinin altında tələbat var. Bir otaqlar birinci mərtəbə, beşinci mərtəbə təmirsiz evlər 42-43 min. Əvvəl olub 30 min, 28 min, indi olub 42-43 min. İndi hal-hazırda tələbat təzə binalaradır, bulvardan çox istəyirlər. Belə şəhərin içindən bir otaq, iki otaq alırlar. Üç otağa bir o qədər güc yoxdur. Həyat evlərində tələbat çox azdır. Torpaqlar da qalxıb, təbii ki, əvvəl məsəl üçün 2500-3 min olan torpaq indi 5 min olub. Mənzillərin qiymətinin əl çatmaz olduğunu sakinlər də təsdiqləyib. Ev almaq istəyirik. Evlər də ki, çox bahalaşıb, almaq mümkündür. Oğlumun 35 yaşı var, ev yoxdur, onu evləndirib. Həqiqi mənada bahatçılıqdır. Sumqayıtda qiymətlər sizi qane eləyir, evlərin qiymətləri? Qane eləmir. Bəs əslində, şəhərdə evlərin bahalaşması nə ilə bağlıdır? Sumqayıtda mənzillərin qiymətinin artımı ölkədə baş verən iqtisadi artıma uyğun olaraq baş verir. İqtisadi səbəbləri ilə yanaşı inzibati səbəbləri də var. Sumqayıtda aparılan tikinti işləri şəhərin Bakıdan fərqli olaraq daha cəlb edici əraziləridir, əlverişli əraziləridir. Ona görə də qiymət artımları da daha çox müşahidə olunmaqdadır. Sabah və may ayının 21-nə gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, Bakıda hava əsasən yağmursuz olsa da bölgələrdə leysan yağacaq, dolu düşəcək. Mayın 20-si və 21-də həftənin ilk günlərində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz keçəcək. Lakin 19-dan 20-sinə keçən gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimallı olunur. Mülayim cənub-şərq küləcək. Havanın maksimal temperaturu 16-21 dərəcəsi olacaq. Bölgələrdə də yaxın 2 gün ərzində bəzi yerlərdə arabir yağış yağacaq. Ayrı-ayrı yerlərdə yağıntıları leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə isə qar yağacağı ehtimal olunur. Havanın maksimal temperaturu Aran rayonlarında 18-23, dağlıq ərazilərdə isə 3 dərəcəlik isti olacaq. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Asterikom, Bakterikomda 10-cu, Citynet 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci
birinci kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus'da da yayımlanır. Axtarış vermə ilə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.